olmur. Əlbəttə, siz heç nə itirmirsiniz. Və ona görə tam rahatlıqla cavab vermək lazım. Mən dedim, niyə fikirləşirsiniz? Elə dedim, siz bilirsiniz cavabı. Sadəcə mənbələri yada salır. İki variant arasında qalmışsınız. Hansı variant arasında qalmışdınız? Niderland və Fransa arasında. Niyə demədiniz Niderland? Nəsə... Fransa daha məşhur da. Yox, məşhurluq deyil. Sözün kökünün fikirləşdiyim nəsə Fransa. Fransa. 3.200.000 manatı götürün. İndi onu qaytarın. Və götürün 6.400.000 manat sizin. Bravo. Bəli. Mənə qaytarsınız. Və bütün bu işə Fransada Denis Diderot rəhbərlik edildi. Yəni o ilk olaraq bu işlə məşğul olub, vahidləri toplamışdır. Belə siz Fransa deməklə 6.400.000 manatı qazandınız və hələlik mənə banka qoydunuz. Və 12-ci sual səslənəcək. 12.500.000 manat dəyərində heç bir köməyiniz xatladım ki, qalmayıb və görürsünüz ki, hərdən risk insana nə qədər kömək ola bilir. 12-ci sual və sual belədir. Soyuq müharibə dövründə belə bir siyasi konsepsiya mövcud idi. A. Şahmat nəzəriyyəsi. B. Dama nəzəriyyəsi. C. Domino nəzəriyyəsi. D. Bilyard nəzəriyyəsi. Mənə gəlir bu C bəndidir, domino nəzəriyyəsi. Niyə sizə elə gəlir? Burada dominoları müəyyən vaxt belə düzürlər, onları birini vuranda bir neçəsi yıxılır. Və bunu necə əlaqələndirirsiniz? Bunu yəni partlayan hər hansı bir nüvə silahı obyektləri domino kimi partlada bilər. Mənə gəlir... Xatladım ki, heç bir köməyiniz qalmayıb. 6.400.000 manat qazanmışsınız və son qərarınız. C bəndi domino nəzəriyyəsi. Domino nəzəriyyəsi qəbul olunur. Çox maraqlı izah verirsiniz doğru. Məntiq, sadəcə məntiq. Sadəcə məntiq, təbii ki. Sadəcə məntiq. Şahmatı sevə-sevə domino demişsiniz. Dominonu da mən az sevmirəm. Əsas da düzüb vurmağı.